Çox həyəcan yapırsınız. Çox narahatsınız, Ruzimardan gələcək. İsa peyğəmbər deyirdi, baxın çöldəki çiçəklərə. Süleymandan daha gözəl geyiniblər. Allah onları geyindirir eləcə. Quşlara baxın, azuqə toplamırlar. Amma həmişə yeməkləri var. Hə, biz çox narahatıq. Elə bilirik ki, bura düşmüşük, tam tənhayıq. Biz tənha deyilik, bizim başımızın üstündə Allah var. Bizi güdən, bizi aparan, bizim cahil və kal ruhlarımızı yetkinliyə doğru aparan Allah var başımızın üstündə. Və din də səni sakitləşdirmək üçündür. Tərbiyəli, uslu çocuq eləmək üçündür ki, çox xuliqanlıq eləməklə. Elə bilmə nəzarətsizsən.